Sizə salamlar dostlar. Bu günlər sizlə birlikdə hələlik çaldığım 5 dənə sır paketi sizlərlə bir yerdə təqdim edəcəm sizə. İlk öncə isə başlayalım videomuza. Deməli buradan bir dənə belə, baxın dostlar. Bir dənə belə nəyimiz var? P750'dir bu. Baxın. Göstərir bilmirəm, bəli. Belə bir dənə P750 var. Bunu mən 1.50 aldım. Yox, 1.50 idi. Çox yəni gözəl bir partağandı bu. Bunu keçən il mən bilmirəm yerdən tapmışdım, nə idi? Elədim. Tapanda partlatdım. Yəni çox gözəldir. Birincisi bunu yandırırsınız başlayın dostlar. Bax burada pəmbə fitil də var. Bilmirəm gördünüz, var. Rəngli yanır, qırmızı pəmbəliyir, qəşəng yanır, yəni rəngli bir şey. Bunu almağa dəyər. Bundan çox ala bilərəm. Yəni qoyuruq qırağa. Burada bir dənə belə hamının bildiyi kimi P23. P23'ümüz var, belə bir dənə. Çox gözəl, mənim xoşuma gəlir P23. Hər il alıram, demək olar. Yəni P23'ü almaq dəyir. Həqiqətən dəyir. Möhtəşəm partlayır yəni bu. Baxın dostlar, belədir. Bəli. Yaxşıdır, bunu da almaq olar. Yəni, tövsiyə edirəm. Yəni, düzünü deyək, yaxşıdır. Buradan belə bir dənə, gözəl bir dənə balaca Crazy'miz var. Crazy Robots. Baxın dostlar. Crazy Robots'u. Keçən dostlar, mən bunun yekəsini almışdım. Bu illərin balacasını tapdım. Balacasını almışam ancaq. Bir dənə belə gözəllik. Crazy Robots. Bunu da almağa dəyərdir. Amma mən bunun balacasını partlatmamışam deyənə dostlar. Tövsiyə edeyim. Amma almaq olar məncə. Yekəsi də qəşəng partlayır. Mən balacası da qəşəng partlayır. Yaman şeydir ha. Gəlirik buradan qəşəng partlayır. 2 dənəsi qaldı dostlar. İkisi də bizlə zor şeylərdir. Biri bax dostlar. Super top. Super top. TP1007. Çox super şeydir də dostlar. Bunun qalınlığına bir dənə göz nəzəriyyət yetirək. Baxın dostlar, TP1007'dir bu. Çox möhtəşəm şeydir bu. Uzunluğuna baxın bir dənə. Çox möhtəşəm şeydir də bu. Həqiqətən nə deyim? Bu da yaxşıdır, bu da möhtəşəmdir. Bunun da öz yeri var, almağa dəyir. Bunu çətin taparlar. Amma yəni belə yəni normaldır da. Yəni bu Sədrəyə zad gəzsəz tapa bilərsiniz belə. Möhtəşəmdir. Bax dostlar, ən yaxşısına gəldik. Ən yaxşısına. Boss. Çox möhtəşəmdir də dostlar bu. Həqiqətən bu aralarında aldıqlarım ən möhtəşəm budur. Boss. Çox qəşəngdir də yəni. Bunun qalınlığına baxın, bir də bu birisinin qalınlığına baxın. Xoyda. Bəli dostlar, Boss bildiyimiz kimi ən bərk partlayan sır paketlərdən biridir. İnşallah partlama videosu gələcək dostlar yeni ildə. Bu birinci təqdimatdır. İkinci təqdimatı da olacaq bu videonun. Sadəcə like atın, abunə olun. Bir də bildirimini açmağı unutmayın. Belə videolar çox gələcək dostlar. Bəli. Sağ olun dostlar. Salamat qalın.